Bu gün mən sizə Niagara şəlaləsini maksimum yaxından çəkməyə çalışacağam. Bazar günü ayın 11-i. Qəşəng havamız var burada gördüyünüz kimi. O tərəf Amerikadır, o tərəf Kanadadır. Orada da körpü qabaqda görsənir. O da Amerika ilə Kanadanın sərhədidir. Göyqurşağını da görürsünüz. Çalışacağım, bu da dünya möcüzəsindən biri, olan Niagara Falls, Niagara şəlaləsi. Burada kazinolar, bu tərəfdə entertainment, yəni razlikatini. Əyləndirici bir moldu, mağazinlər, restoranlar, otellər, bazar günü olan turist sayı. Bu bir hissəsidir, bu düz. O körpünün qutaracağına kimi, bu bizim bulvardakı kimi şey gedir. Yol gedir, yol üzərində elə hamısı dayanır, şəkil çəkir. Amerikadan gələnlər, Kanadan gələnlər. Bu millət sayı böyük. Bir də ən çox istədiyim bir şey odur ki, bu Niagara şəlaləsinin əmin o ən yaxından olan yerinin hissin necə effekti olan, necə bir qüvvəsi olan bir şeydir. Bir lap yaxından görüb mənlə bir yerdə seyr edəyəsiniz. Özüm bura bir dəfə gəlmişəm, aprel ayında biraz soyuq idi bura, qar qırtqada gəlmişdi, birinci dəfədir belə, yay vaxtıdır. Od. Kanalda da çoxdan beşinə eləmirəm, heç bir video eləmirəm, ona görə bura daha yeri var. İncələk, seyr eləyək. Yaxında deyilik, amma biz yaxınlaşırıq. Biz də yaxınlaşırıq. Amma belə adam çoxdur, amma yenə hansı bir tərəfə yığışıb çəkmək olur. Bir ara tapmaq olur, necə deyərlər. Olala. Deyəsən, biz çatmışıq. İndi çalışacaq. Çəkəyik. Niagara şəlaləsi. Maksimal dərəcədə. Biraz yox. Maksimal deyil, biraz qabaqda olar. Birin qabağı. Aha. Oh, lələ. Belə düşür. Aşağı. Biraz da yaxınlaşaq. Belə. Öz gözünüzə görmək başqa şeydir, amma effektdir də, effekt. Suyun axarı. İstəyirəm, ola bu küncə gedeyim o edir. Eminə su düşən yerə. Super olar. Hə? Daha şəhs bu. İstəyirəm, yaxından çəkim. Thank you.
Passer le cadre.